Böyük güclərin qorxunc planları Azərbaycanı yox etmək istəyirlər. Bütün istiqamətlərdən üzərimizə gəlirlər. Ənənəvi kvartet yenə iş başındadır. AB, Avropa Birliyi, Rusiya, İran sanki sözü bir yerə qoyublarmış kimi hərəkət edirlər. Sağdan, soldan ölkəmiz hədəf alınıb. Çeşitli hücumlarla, təxribatlarla üzə qalmışıq. İki aqressiv qonşu, Rusiya və İranla başımız dərtdəyikən, Qərbdən də hücum dalğası ara vermir. Sanki bir mərkəzdən idarə edilirlər. Qərb demokratiyası İran din pərdəsi ilə Azərbaycanda mövqelərini möhkəmlətməkdə israrlıdır. Fikir verin, DTX və din son aylar neçə əməliyyat keçirib. İrana bağlı olduğu deyilən xeyli şəxs saxlanılıb. Bunlar nə zaman yetişdi? Hansı ara bu qədər agent yarandı? Bunların toxumunu ölkə coğrafiyasına, millətin düşüncəsinə kim səpdi? Bir yandan həbslər aparılır, qurtarmır, bitmir. Dövlətin aidiyatı qurumlarının ciddi məsuliyyət payı var bu işdə. Dini qurumlarla iş üzrə dövlət komitəsi nə iş görüb ki, İran agenturası bu qədər böyüyüb, rahat şəkildə təşkilatlanıb Bu komitənin yaradılmasında məqsədlərdən biri kənar dini cərəyanların ölkəmizdəki təsirini azaltmaq olub. Amma əksinə daha da çoxalıb. Komitə bir dəfə bunun izahını veribmi? Din adı, dindar qiyafəsində İranın xeyrinə casusluq edən bu qədər adamın olmasının izahını dini komitə ilə bərabər başqa qurumlar da verməlidir. Bu dövlətin, millətin təhlükəsizliyini təhdid edən məsələdir. Niyə vaxtında qarşısı alınmırdı? Belə çıxır, İran Azərbaycanla qarşı bütün mənalarda sərədi keçməsəydi, bu şəbəkə əlini qolunu sallayaraq ölkəmiz əleyhinə fəaliyyətini davam etdirəcəkdi. İranı anladıq. Bu ölkədə 30-40 milyon arası azərbaycanlı türk yaşayır. O qədər uzaq olmayan keçmişdə 1828-ci ildə Azərbaycanın bölünməsində İranın rolu iştirakçı olub. 200 ilə yaxındır. Millət olaraq vətənin bütövləşməsi uğrunda dayanmadan mübarizə aparırıq. Azərbaycanın bütövləşməsi İranın parçalanması deməkdir. Cəneldəki soydaşlarımızın ayağa qalxıb haqqlarını tələb etmələri İran üçün yaxşı perspektiv vəd etmir, həm də bu səbəbdən rəsmi Tehranın bizimlə bağlı mövqeyi düşməncəsinədir. Quzey Azərbaycanı hər zaman özünə təhdid görüb, haqsız da sayılmır. Çünki enində sonunda müstəqil Azərbaycan Respublikasının günəyə nümunə olacağı hər kəsə o cümlədən İranın dini, hərbi, siyasi rəhbərliyinə yaxşı məlumdur. Ermənistanla müttəfiqliyi Qarabağ məsələsində əleyhimizə olmasının da səbəbi budur. İran anlayır çə Qarabağ məsələsi həllini tapdıqdan sonra Azərbaycanın, azərbaycanlıların əsas hədəfi bütün Azərbaycandır. Ona görə də fars rejimi istəyirdi ki, paşımız Qarabağ problemindən ayrılmasın. Artıq biz Qarabağ məsələsini əhəmiyyətli şəkildə həll etmişik. İndi hədəfimiz günəydir. Bütün parçalanmış xalqlar kimi bizim də birləşmək haqqımız var və bu o qədər uzaqda deyil. Rusiyanın da niyyəti aşağı-yuxarı bəllidir. 100 illərlə müstəmləkəsi olan Azərbaycanın sürətlə böyüməsi, inkişaf etməsi, bütövləşmə kursu seçməsi Moskvanın əsrlərə dayanan parçala Hökmət konsepsiyasına ziddir. Ona görə Rusiyada başımızı Qarabağ məsələsi ilə qatmaqda maraqlıdır. Rusiyada İran kimi bizim böyüməyimizi, güclənməyimizi özünə təhdid görür. Bəs qərbin narahatlığı nə ilə bağlıdır? Avropadan, Amerikadan üstümüzə gələn təzyiqlərin kökü nədən qaynaqlanır? Demokratiyadan, güldürməyib bizi, Allah eşkinə Avropa abış üstün Azərbaycanda demokratiyanın tam bərqərar olması Arzu edilən deyil. Gerçək budur ki, Qərb'in ölkəmizlə bağlı siyasəti də İran və Rusiyanınkindən çox fərqlənmir. Sadəcə Qərb demokratiya aləcəyi ilə baş çəsir. Hökumətləri təziq altında saxlayır. İran din faktoru ilə cəmiyyətləri təsir altına salır. Rusiya hərbi aqressiyadan yararlanıb. İşğalçılıq siyasətini reallaşdırır. Aşağı-yuxarı hamısı işğalçılıqla məşğuldurlar. Azərbaycan istər təbii sərvətləri, əsasən karbohidrogen resursları istərsə də yerləşdiyi coğrafi mövqe baxımından çox cəlbedicidir. Türk İslam coğrafiyasının əlverişli mövqeyində qərarlaşan ölkəmiz əsrlərdir bu üstünlüyünün cəzasını çəkib, indi də çəkməkdədir. Ona görə də dünya gücləri bilir ki, Azərbaycanı nəzarətsiz, təcizsiz buraxsalar böyüyəcək, nəhəng bir dövlətə çevriləcək. Bir türk xeyrini qaldıra bilməyən ona dözümsüz yanaşan İran, Rusiya, Avropa, AB dördlüsü bir də bütöv və güclətli Azərbaycanın yaranmasına səbirli yanaşa bilmirlər. Buna görə də onlara problemlər içində çabalayan, kiçildikcə kiçilən, idarə olunan Azərbaycan lazımdır. Müstəqil siyasət yürüdən, iqtisadi baxımdan güclənən, qlobal proseslərə təsir imkanları əldə edən, işğaldaçı torpaqlarını azad edib bütövləşmək istiqamətində kurs götürən Dostunu düşmənini özü seçən Azərbaycan bu güclərə sərf etmir. Fikir verin. Fransa Ermənistanı açıq müdafiə mövqeyi tutur. Avropa parlamenti Ermənistanın vandallığına göz yumur. Bizi işğalçı ölkə kimi təqdim edir. AB əleyhimizə qətnamələr qəbul edir. Rusiya Qarabağda separatçıları himayəsinə götürüb gizli yollarla silah daşıyamalarına şərait yaradır. İran bizimlə hərbi aqressiya tonunda danışır. Hədə qorxu gəlir. Paraleldə Ermənistanın müdafiəyə qalxır. Bəs harda qaldı din? Harda qaldı demokratiya, insan hüquqları? Din mövzusudursa, İran Ermənistanı dəstəkləməməlidir. Qərb üçün insan hüquqları, demokratiya prinsipidirsə, o zaman Avropa parlamentinin, AB Şənatının, Konqresin Ermənistanın işğalçılıq siyasətini müdafiə etmək naminə Azərbaycan əleyhinə ardıcıl qətnamələr Qəbul etməsinin adı nədir? Azərbaycanın yox olması üçün hər fırıldağa əl atırlar. Bu qüvvələr 44 günlük şüvətə mübarizəsində Prezident İlham Əliyevin və Azərbaycan xalqının potensialını gördülər. Ona görə də bir də o səfəyə yol vermək istəmirlər. Başa düşdülər ki, növbəti müharibə başlasa, İlham Əliyev hədəfinə tam çatacaq. Ölkəsinin bir hissəsini işğaldan, işğalçılardan təmizləyəcək. Daha böyük hədəfə Bütün va Azərbaycanə doğru yol alacaq. Onu dayandırmaq üçün də bütün güclər birləşiblər, lakin Rusiyada, İran da, Qərbdə İlham Əliyevə və onun ölkəsinə möhtəzdir. Elə bir geosiyasi şərait yetişib ki, dünya siyasəti azərbaycansız yürümür. İlham Əliyev ölkəsini bu cür əlverişli mövqeyə çıxarmağı bacardı. Ona görə də heç kimə güzəş edilmir, hansısa ölkənin qabağından qaçmağa gərək qalmir. Səngəzur dəhlizinin açılması bir mərhələnin bitib digərlərinin başlaması demək olacaq. O dəhliz bizi uğurlu gələcəyə aparan yoldur. Təzyiqlərin bir məqsədi də həmin dəhlizin reallaşmaması üçündür. Lakin artıq gecdir. Azərbaycanı çıxdığı yoldan geri qaytarmaq mümkünsüzdür. Azərayxan, əməkdar jurnalist, Global Info.az saytından Paşinyan həddini aşdı. Proses sülhdən uzaqlaşır, mübarizə riski artırır. Ermənistan baş naziri Paşinyan İrqvanda keçirdiyi mətbuat konfransında deyib ki, sülh sazişi ilə bağlı Bakıya göndərdikləri təkliflərə cavab alıblar. Paşinyan Bakının cavabında sülh sazişinin imzalanması üçün irəlləyiş olduğunu desə də, əlavəsini unutmayib. Daha çox irəllədikcə fundamental problemlərin sayı artır. Telegraf.com xəbər verir ki, bu barədə Atlas Araşdırmalar Mərkəzinin analitik təhlilində deyilir. Paşinyan fundamental problemlər dedikdə nələri nəzərdə tutub? Mərkəzin ekspertləri bununla bağlı bir neçə ehtimalı sadalayıblar. Birincisi Paşinyan Bakıdan aldığı cavabdan bu qənaətə gəlib ki, Azərbaycan sülh sazişi vasitəsilə Ermənistana qarşı ərazi iddialarını reallaşdırmaq istəyir. Yəqin Paşinyan Azərbaycanın Qərbi Zəngəzurda məskunlaşma ilə bağlı siyasətini nəzərdə tutub. O, bunu Ermənistana qarşı ərazi iddiası kimi qəbul edir. Halbuki söhbət ərazi iddiasından deyil, Azərbaycanlıların qovulduqları yerlərə qayıtmaq hüququndan gedir. Qarabağda Ermənlər yaşayacaqlarsa, Qərbi Zəngəzurda da Azərbaycanlıların yaşaması təmin olunmalıdır. Paşinyan bu ədalətli modelin əleyhinədir. İkincisi Paşinyan hesab edir ki, Azərbaycan Ermənistanla sülh sazi vasitəsilə Dağlıq Qarabağda etnik təmizləmə mandatı əldə etmək istəyir. Yəni Paşinyan demək istəyir ki, Ermənistan Azərbaycanın ərazi bütövlüyünü tanıyarsa, Qarabağda ermənlərin kütləvi köçüyə yata keçiriləcək və bu halda İrəvan buna mane ola bilməyəcək. Paşinyan bu zaman soyqırım ifadəsini işlədi. Reallıqda Qarabağ ermənlərinin Azərbaycan qanunlarına tabe olması şərti var. 3-cü amilə gəldikdə təhlildə qeyd olunur ki, Paşinyan Azərbaycanla sülh sazişi imzalayacağı halda bunun yerinə yetiriləcəyinə dair təminat tələb edib. Bunsuz sənədin işlək olmayacağını bildirib və misal olaraq Azərbaycanın 10 noyabr bəyanatına əks olaraq yolu bağlamasını göstərib. Paşinyan sülh sazişinə beynəlxalq təminat istəyir. Belə bir təminat Azərbaycanın maraqlarına zidd deyil. Sadəcə Ermənistanla sülh sazişi 10 noyabr üçtərəfli bəyanatından fərqli olacaq. Dördüncüsü Paşinyan dağlıq Qarabağ ermənlərinin hüquq və təhlükəsizliklərinin İrəvan üçün ilkin əhəmiyyət daşıdığına vurğulayır. Belə çıxır ki, Paşinyan sənəddə Qarabağla bağlı müddəanın əks olunmamasını fikrindən imtina etməyib. Bu Azərbaycanın maraqlarına ziddir. Beləliklə ikinci Qarabağ müharibəsi Paşinyana dərs olmayıb və o sülh sazişini imzalamağa hazır deyil vaxtı yatmağa çalışır. Ancaq Ermənistan baş naziri vaxtı uzadar çəmb bölgədə müharibə riskinin artdığını da etiraf edib. Müəllif Mənsur Rəğmətoğlu